Ötən illə müqayisədə bu il təcili tibbi yardım üzrə çağırış xeyli artıb. İndiyədək 599.976 çağırış qeydə alınıb. Gündəlik olaraq 130-135 təcili tibbi yardım maşını xəttə buraxılır. Ümumilikdə isə paytaxtda minədək ambulans istismardadır. Yaşıl Dünya konsepsiyası çərçivəsində yeni alınan təcili tibbi yardım maşınları ekoloji təmiz nəqliyyat vasitəsi olacaq. Sonuncu parçaya ölkəyə gətirilən 100 təcili yardım avtomobilindən 66-sı sadə diferensiallı, 3-ü psixiatrik, 20-si reanimobil, 1-i portativ rengen aparatı ilə təmin olunmuş və onu perinatal küvəzli avtomobillərdir. Son alınan avtomobillər xəstə səhiyyə müəssisəsinə aparılarkən artıq yolda müalicəyə başlamağa imkan verən ən müasir tibbi avadanlıqlarla təmin edilib ki, bu da ən ağır vəziyyətdə olan pasiyentlərin təhlükəsiz daşınmasına imkan yaradır. Təbibin tabeliyindəki Respublika Təcili və Təxirəsalınmaz Tibbi Yardım Mərkəzində daha 80 həkim işlə təmin olunub. Qarşıdakı aylarda yeni vakansiyalar da yaradılacaq. Burada söhbət təkcə ambulansların sayının artırılmasından getmir. Ambulans briqadalarının sayılarının artırılmasından getmir. Ümumiyyətlə, briqadaların, ambulansların təchizatı, təminatı, dərman təchizatı, briqadada olan tibb işçilərinin, həkimlərin, tibbacılarının bilik və bacarıqlarının artırılmasından da söhbət gedir. Bu ilin noyabrında keçiriləcək COP29 zamanı 40-a yaxın təcili tibbi yardım briqadası fəaliyyət göstərəcək. Həmin tibbi heyət təlimlərə cəlb olunub və qeydiyyat prosesi artıq yekunlaşmaq üzrədir. Həmçinin metropoliten sərnişinlərinin təhlükəsizliyinin təmini məqsədi ilə xüsusi tibbi xidmət məntəqələri fəaliyyət göstərəcək. Bakı şəhərində də COP ərəfəsində bu xidməti 24 saat otellərin ərazisində də bu xidməti verə biləcək. Yəni COP-un təşkilat komitəsi ilə və aparatı ilə artıq bu sahədə konkret işlər görülür və tapşırıqlar tam şəkildə icra olunur. Vətəndaşlar üçün bir sıra yeni imkanlar da yaradılıb. E-təbib mobil tətbiqi üzərindən artıq vətəndaşlar 103 çağırışlarını edə biləcək, həmçinin çox önəmli bir funksionallıq olan video və səsli mesajlar göndərə biləcəklər. Məqsəd xidmətin beynəlxalq səviyyəyə yüksəldilməsi, təcili və təxirəsalınmaz tibbi yardım göstərən əməkdaşların bilik və bacarıqlarının artırılması, vahid standartlar əsasında iş prinsipinin bir pəncərə sistemində qurulmasıdır. Şamilə Şamil qızı Mirəziz Mirəlioğlu, Əntiqə Fərəcova, ASTV Xəbər.